Sənə demişdim axı, bu gedişin olovu yaxacaq ikimizi. İki dünya bir olsa, yenə də bir araya gətirə bilməz bizi. Sənə demişdim axı, gedən öz arxasında çox şeyi qoyacaqdı. Gözümə baxa-baxa, yandırıb yaxa-yaxa, eşqimə qıyacaqdı. Sənə demişdim axı, öldürdüyün ümidlər peşmanlıqla dirilməz. Sevginin aliliyi, sevginin ümdəliyi kör baxışla görülməz. Sənə demişdim axı, güzgüyə hər baxanda daha da kiçilərsən. Bu vaxtsız gedişinlə bivəfalar içindən çox asan seçilərsən. Sənə demişdim axı, öz boşluğun udacaq yersiz təkəbbürünü. Sənin inanmadığın ya da heç saymadığın dolduracaq yerini. Həyatın cilvəsidir bir zaman ucalanlar enəcək qürurundan. Əsil insan olanlar fəxirlə danışacaq balaca uğurundan. Sənə demişdim axı, özünü görməyincə özgəyə söz söyləmə. Daha gecdə əzizim, quru baxışlarınla gözlərini zilləmə.